18 oktyabr müstəqilliyimizin bərpası günüdür. Müstəqillik hər bir Azərbaycanlının qürurudur. O qürur ki, minlərlə insanın canı, qanı bahasına qorunub. Bugün azad olunan ərazilərimizdə dalğalanan üç rəngli bayraq bərpa olunan müstəqilliyimizin rəmzidir. Müstəqillik mənim üçün xalqımızın azadlığı, milli kimliyimizin qorunması və gələcəyimizə sahib çıxmaq deməkdir. Məncə, müstəqillik bir gənc üçün sadəcə sərbəst yaşamaq deyil, həm də məsuliyyətli olmaqdır. Bir gənc müstəqil olmaq istərsə, həm azad düşüncəyə sahib olmalıdır, həm də ki, bu verdiyi qərarların nəticəsində cavabdeh olur. Və bu həm azad düşüncə, həm də öz yolunu seçmə cəsarətidir. Müstəqillik təkcə bir tarixdir, həm də bu xalqın azad bir nəfəsidir və bugün biz o azad nəfəsi inkişaf elətdirməyə, irəliləməyə çalışan hazır bir gənclərik. Çünki müstəqillik demək məhz bizim bu kimliyimizin ən saf ifadəsi deməkdir. Müstəqillik bir gəncin öz kölgəsi ilə danışığıdır. Çünki azad olmaq, tək qalmağı da, azad seçib etməyi də öyrədir. Gənclərimiz müstəqilliyimizi çox layiqli şəkildə qoruyurlar. Biz 44 günlük Vətən müharibəsində bunun şahidi olduq. İgidərənlərimiz torpağımız uğrunda canlarını fəda etdilər. Onlar bizim müstəqilliyimizi gələcək nəsillərə layiqli şəkildə ötürəcəklər. Müstəqillik millətin kimliyi və varlığıdır. Bu dəyəri qorumaq, möhkəmləndirmək və gələcək nəsillərə daşımaq hər birimizin üzərinə düşən məsuliyyətdir.